Ermeni medyası siyasi mövqeyindən asılı olmayaraq bir mərkəzdən idarə olunurmuş kimi Leyla Yunus'un müdafiəsinə qalxıb. Sanki Bakıda hansısa rəsmi qeydiyyatdan keçməmiş institutun direktoru yox, ermənilərin milli qəhrəmanı saxlanılıb. Son hadisələrlə bağlı erməni mətbuatının mövqeyi belə düşünməyə əsas verir. Əksər erməni qəzet və xəbər portalları Leyla Yunus'un şousuna geniş yer ayırıblar. News Am, Panorama Am, Panarmenyan Net, Azadlıq Radiosunun erməni bürosu, Ekramas kimi mətbu orqanların yaydığı xəbərlərin hamısının bir ortaq xətti var. O da hadisəni həqiqi mahiyyətindən uzaqlaşdırıb, bir mənalı şəkildə Leyla Yunus'u müdafiə etmək. Düşmən mətbuatından bundan artığını da gözləməyə dəyməzdi. Xəbərlərin hamısında Leyla və Arif Yunus'un istintaqa cəlb olunması, repressiya, hüquq müdafiəçilərinin təqib edilməsi, demokratiyanın məhdudlaşdırılması, söz azadlığının boğulması kimi təqdim olunur. Bir sözlə, Azərbaycana qarşı qarayaxma kampaniyası tam gücü ilə işə salınıb. Ermənilər həmişə Leyla və Arif Yunus'un ayrı-ayrı tədbirlərdə ölkəmizə qarşı yağdırdığı böhtan iftira dolu bəyanatları aksioma kimi təqdim ediblər. Ermənilər və Yunuslar Azərbaycanı həmişə zəif görmək istəyib, arzularını da reallıq kimi qələmə veriblər. Görünür, Leyla Yunus və həyat yoldaşının milli mənsubiyyəti ilə bağlı cəmiyyətdəki şübhələr heç də əsassız deyil. İndi isə gəlin bu hadisələrdən nəticə çıxaraq. Ermənistanın, o cümlədən onun mətbuatının Azərbaycana düşmən olması aydındır. Bəs onda düşmən ölkə və onun mediasını müdafiə etdiyi şəxs bizim üçün kimdir? Sizcə, erməni mətbuatında Azərbaycanın xeyrinə hər hansı bir fikrə, xəbərə yer ayrılarmı? Yaxud da sualı başqa cür qoyaq. Görəsən, Ermənistan mətbuatı Leyla Yunusa xidmət göstərir, yoxsa əksinə? Hər halda, düşmən medianın bir nəfərin əlində alətə çevrilməsi inandırıcı deyil. Onda belə çıxır ki, Azərbaycan dilində danışmağı özünə təhqir sayan bu adam bilərəkdən, ya da elə bilməyərəkdən Ermənistan üçün bir tapıntıdır. Özü də köhnə tapıntı. Söyüş söyəndə Azərbaycan dilinə keçərəm. Hər şeyi öz adı ilə çağırmaq lazımdır, cənablar. Leyla Yunusla Ermənistanın mövqeyi arasında sinkronluq səbəbsiz deyil. Bu, Azərbaycanda baş verən bir hadisədən ermənilərin suyu istifadə etməsindən daha çox bir mərkəzdən idarə olunan senari təsiri bağışlayır. Bakıda başlayıb, Ermənistanda davam etdirilib, Azərbaycana qara yaxmağı özünə məqsəd seçmiş beynəlxalq qeydlərin hesabatında bitəcək bir senari.